Hər kəsə salam dəyərlilər izləyicilər, hər birinizi xoş gördük. Bu gün sizlerle 8-ci sinif riyaziyyat kitabından səhifə 190-193-də yerləşən trigonometrik nisbətlərin tətbiqi ilə məsələ həlli mövzusunu keçirik. Teodolit bucaqların ölçmək üçün istifadə edilən xüsusi bir alətdir. Mütəxəssislər bucaqları ölçdükdən sonra trigonmetrianın köməyi ilə, yəni trigonometrik nisbətlərdən istifadə etməklə lazimi hündürlükləri, uzunluqları və ölçmələri apara bilirlər. 1-ci çalışmamızda fikir veririk, çayın üstündən yeni körpü salınması üzərində işləyən mühəndis teodolitin e, köməyi ilə ölçmələr aparır və bucağın 30 dərəcə olduğunu təyin edir. Mühəndis olduğu tərəfdə sahil boyu 300 metrlik məsafəni ölçdü və neşşanğaq qoydu. Məsafənı ölçdü ki, burdan bura qədər 300 metrdir. O bu nişangahın bərabərində digər sahildə yerləşən nöqtənin dayandığı yerdən 30 dərəcəli bucaq altında göründüyünü teodolitlə ölçdü. Teodolitlə ölçdü. Çayın üzərindən bu sahildən bura qədər məsafəni ölçmək lazımdır. Mühəndis burada dayandı, gördü ki, burdan bura qədər məsafə 300-dür və bucaq burada dayanıb. Bura qədər məsafənin bucağı 30 dərəcədir. İndi biz e, bu məlumatlara görə çayın enini, yəni bu hissəni ölçməliyik. Burada bir 90 dərəcəli düzbucaqlı üçbucaq əmələ gəlir və həmin düzbucaqlı üçbucaqda trigonometrik nisbətləri tətbiq edirik. Şəklimiz bu şəkildədir. 30 dərəcə, 300 metr. Bu kateti tapmaq üçün e, ümumiyyətlə düzbucaqlı üçbucaqda 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. Bunu bilirdik. 60 dərəcəli bucaq qarşısında duran katetdə heç onu, heç oralara girməyin uşaqlar. Elə trigonometrik nisbətlərlə tapaq. Buna x yazıram. 2 dənə katet və bucaq verildikdə 30 dərəcəli bucağın qarşısındakı katet verilib, bir də ona bitişik katet verilib. Bunu ancaq tangenslə göstərmək olar. Tangens 30 dərəcə bərabərdir qarşıdakı katetin bitişik katetə nisbətinə, x-in 300-ə nisbətinə. Və yadınızdadırsa, keçən dərslərimizdə biz cədvəl şəklində bax burda onların hər birini 45 dərəcənin, 30 dərəcənin, 60 dərəcənin, 90 dərəcənin 5-ci çalışmada Bu bucaqların hər birinin tangensini, kosinusunu, sinusunu tapmışdıq və cədvəl şəklində də qurmuşduq. Həmin cədvəldən istifadə eləyərək tangens 30 dərəcənin qiymətini yazırıq. Tangens 30 dərəcənin yerinə ya 1 bölək kök3 yaza bilərik, ya da kök3 bölək 3 yaza bilərik. İkisi də eyni qiymətdir. Çarpaz vurub tapsaq 3x = 300 kök3ə x də bərabərdir 303-ə böləndə 100 kökdə 3-ə. X-i tapdıq. Çayın eni 100 kökdə 3 sm e, metr oldu. Bunu da təqribən hesablasaq, 100-ü kök 6-ya kalkulyator vasitəsi ilə vursanız, təqribən 173,20 vəsailə davam eləyir. Bunu da elə 173 kimi yuvarlaqlaşdırıb götürmək olar təqribi. Çalışma 2-yə baxaq. Çalışma 2-də Şəkildə verilənlərə görə naməlum tərəfin uzunluğunu və naməlum bucağın dərəcə ölçüsünü tapın. A variantında bu şəkildə bir düzbucaqlı üçbucaq düz verilib. Bucaq 60 dərəcədir, bura x-dir, bura da 66-dır. Bu bucaq 60 dərəcədirsə, trigonometrik nisbətlərdən də istifadə edib tapmaq olar. Eyni qaydada düzbucaqlı üçbucaqda düz düz də 30 dərəcəli və 60 dərəcəli bucağın xassəsindən də istifadə edib tapmaq olar. Bura 30 dərəcədir, bura 60dsa bura 30dur. Düzbucaqlı üçbucağın tibucaqların cəmi 90 olmalıdır. 30 dərəcəli bucaq qarşısında 60 dərəcəli bucaq qarşısında duran x kateti, 60 dərəcəli bucaq qarşısında duran katet 30 dərəcəli bucaq qarşısında duran katetdən kök dü üç dəfə böyükdür. 66 kök 3. Bu düzbucaqlı üçbucaqda 60 dərəcəli bucağın xassəsinə əsasən dedik. İndi gəlin trigonometrik nisbətlərin köməyiylə də görək eyni qiymət alınırmı? 60 dərəcəli bucağın qarısındakı katet verilib və bitişik katet verilib. Eyni ilə bu misaldakı kimi tangensdən gedirik. Tangens 60 bərabərdir qarşıdakı katetin bitişik katetə nisbətinə, x-in 66-ya nisbətinə. Tangens 60-ın da qiymətini biz sizlə keçmişdik, sadəcə kök 3-ə bərabərdir. Yenə deyirəm, 5-ci burada 5-ci tapşırıqdı, o cədvəli qurmuşduq. Kök 3 bərabərdir x bölə 60. 66 çarpaz vursaq x-i tapanda çarpaz vurmalıyıq. x = 66 kökdə 3. Gördüyünüz kimi 2 üsulla dedim. 1-ci düzbucaqlı üçbucaqda 60 dərəcəli və 30 dərəcəli bucağın xassələrinə əsasən, 2-ci isə trigonometrik nisbətlərin köməyi ilə. Sonra B variantına baxaq. B variantında yenə bu şəkildə bir düzbucaqlı üçbucaq verilib. Burada x dərəcədir. Bunu tapmalıyıq. 231 və 1524 verilib. Yenə də qarşıdakı katet və bitişik katet verilibsə tangenslə gedirik. Tangens onların təriflərini sizə demişdim ki, öyrənin. Düzbucaqlı üçbucaqda tangens nəyə bərabərdir, sinus nəyə bərabərdir, kosinus nəyə bərabərdir? Səhifə 187-də bax burada trigonometrik nisbətlər verilib. Sinus qarşıdakı katetin hipotenusa nisbətidir kosniu spitşik katetini ipetonuza nisbətidir. Tangens isə qarşıdakı katetin bir çik katetə nisbətinə bərabərdir. Bunları əzbərdən bilməsəniz nisbətləri quramda çətinlik çəkəcəksiniz. Tangens bəzən tam tanda yazılır, tcıda yazılır. Tangens x dərəcə bərabərdir qarşıdakı katetin 231-in 1524-ə nisbətinə. Buradan da uşaqlar x-i tapmaq üçün, x dərəcəsini tapmaq üçün Kalkulyatorda tan ges üstü tan üstü -1 düyməsini basırsınız. Belə bir klaviş var. Tan üstü -1 klavişi. Sonra bu ifadəni yazırsınız. 231/1524. Bu da təqribən 8.6 kimi götürmək olar. Kalkulyatordan istifadə edib tapırsınız. Bunu kök 3-ə vurmadım. Kök 3-ə vuranda da bu da təqrib eləyir. Təqribən 114.3 kimi götürmək olar. Yəni bu şəkildə də saxlamaq olar, kök üstə vurub hesablamaq da olar kalkulyator vasitəsilə. E, sonra keçək bir dənə C variantına baxaq. C variantı, D variantı sizə qalacaq. C variantında tangens fi-ni tapmaq üçün daha doğrusu tangenslə yox. Artıq qarşıdakı katet verilib, qarşıdakı katet və hipotenuz verildikdə ha, qarşıdakı katetin hipotenuza nisbəti bizə sinusu verirdi. Sinus teta Bunun adı tetadır. Teta bərabərdir qarşıdakı katetin 299.9-un 1071-ə nisbəti. Yenə də buradan da bu teta bucağını tapmaq üçün sinus üstü -1 düyməsini basırsınız kalkulyatorunuzda. Sinus üstü -1 müasir telefonlarda var. 299.9 / 1071 Yazan kimi təqribi cavabını tapıb götürə bilərsiniz. D variantı da qalır sizə. Sonra çalışma bunların hamısı kalkulyator vasitəsilə hesablanır. Çünki dəqiq hesablaya bilmədiyimiz bucaqlar uşaqlar 0 dərəcədir, 30 dərəcədir, 60 dərəcədir, 45 dərəcədir, 90 dərəcədir, 180 dərəcədir, 270 dərəcədir, 360 dərəcədir. Buların dəqiq qiymətlərini cədvəlləndən hesablaya bilirik. Amma bu aralıq bucaqlar Onları cədvəllə hesablaya bilmədiyimizə görə, konkret e, hesablayıb tapa bilmədiyimizə görə kalkulyatorun köməyiylə tapırıq. Və indi bəziləriniz sual verəcək ki, "Bəs imtahanda düzsən nə edəcəyik?" İmtahanda bu cür bucaqlar düşmür. İmtahanda o bildiyimiz cədvəldə olan bucaqlar düşür. 30-dur, -dü, 60-dır, -dü, 0-dır, 90-dır, 45-dir bu cür bucaqlar düşür. Sonrakı keçək çalışma 3-ə Çalışmışdı şəkildə evin damının öndən görüntüsünün bir hissəsi verilmişdi. Evin damı öndən bu şəkildə görsənir. Bu konstruksiyada qeyd olunmuş x və y tərəflərinin uzunluğunu və teta bucağını tapın. Bu bucağı tapmalıyıq və x y-ni tapmalıyıq. Yan tərəfləri birdə bucağı tapmalıyıq. Bu bucaq 20 dərəcədir. Böyük düzbucaqlı üçbucaq fikir versək, böyük düzbucaqlı o şəkli çəkək burada öncə. Bura 20 dərəcədir. Bura 3.5-dir. Bura t-dadır, x-dir, y-dir. Burdan da 2 dənə belə xətt gəlir. Ümumi aşağı 14 tam 0.5 metrdir. Bu misal biraz uzun gedə bilər. Bura tetadır. Ümumi 14 tam 10.5 santimetrdir. 14 tam 0.5 50 metrdir. Bura qədər nə Z deyirəm, bura qədər. Burdan sonraya 14.5 - Z deyirəm. Və trigonometrik nisbətlərdən istifadə edərək, ilk öncə gəlin bu bucağı tapaq. Qarşıdakı katetin bitişik katetə nisbəti bizə tangens verir. Tangens 20 dərəcə bərabərdir qarşıdakı katet 3.5-in bitişik katetə nisbətinə. Və biz buradan tangens 20 dərəcəni tapıb bu ədədə vurmaqla Yəzəxtə tangens 20 vuraq 14.5 - z = 3.5-ə. Bu ədədi taparkən 3.5-i bölürük tangens 20-yə. Vəziyyəti də taparkən 14.5-dən çıxırıq 3.5 bölək tangens 20. Tangens bəzən tg də yazılır köynə kitablara uyğun olaraq. Bunu da kalkulyator vasitəsilə hesablasaq 14 tam. Bunları öz beyninizlə hesablaya bilməsiniz, onu da deyim uşaqlar. Hesaplasaq da sonda kalkulyatora ehtiyac duyulur. Çünki bəzi bucaqları biz hesablaya bilmirik. Tangens 20 dərəcə. E bu da bizə təqribən belə bir ədəd verir. Onu onluqlara qədər yuvarlaqlaşdırıb 8. 4.9 kimi götürmək olar. Təqribən 4.9 kimi götürdük. Daha sonra bu zeti tapdıq. Bura 4.9-dur. 4.9 indi tangensi buradan tangens fi-dən istifadə eliyərək qaşdakı katetin kiçik katetə nisbətindən bu fi-ni teta-nı tapa bilərik. Tangens teta bərabərdir qarşıdakı katetin 3.5-in z-nin qiymətini bilirik 4.9-a nisbətinə Burdan da fi bərabərdir tan üstü -1 düyməsini basırsınız 3.5 bölək 4.9 yazırsınız təqribi qiymətini alacaq. Gəlin yazaq. Burdan müasir telefonlarda işarəni basanda üstü mənfilərə gəlir. Tangens üstü -1 3.5 belək 4.9 Bu da təqribən 35.5 dərəcə verir. 35.5 dərəcə təqribən götürdük. Onu da tapdıqdan sonra artıq bu bucağı bilirik, bu tərəfi bilirik, bu tərəfi bilirik, bu x-i tapaq. Sinusa görə tan sinus teta qarşıdakı katetin hipotenuzan nisbətidir. İndi gəlin sinus sinus 35,5 dərəcə bərabərdir qarşıdakı katetin hipotenuza nisbəti. X-i də tapmaq üçün 3,5-i sinus 35,5-ə vurmalıyıq. Bunu da hesablamaq üçün yenə də 3,5 vurax sinus 35 tam 0.5. Yəni bu qiymətlər təqribidir. Bizə verir 2 tam. Təqribən 2 tam kimi götürmək olar. Təqribi 2 metr kimi x-i götürdük. X-i tapdıq, teta bucağını tapdıq, bir y-i tapmalıyıq. Bu böyük düzbucaqlı üçbucaqda şəkildə görürsüzümü? Bu böyük düzbucaqlı üçbucaqda y-i tapa bilərik. Bu hissəni Artıq y-ni burdan tapa bilərik. Deməli, nə edirik? İti bucaq verilib, qarşıdakı katet verilib, hipotenusa nisbəti bizə sinus verir. Sinus 20 dərəcə, sinus 20 dərəcə bərabərdir qarşıdakı katetin itişik katetə nisbətinə. Burdan da y-ni tapanda 3.5-i vururuq sinus 20-yə. sinus 20 daha doğrusu 3.5 n-i qiymətlə verəcəyəm amma qoyardıcılığını sizə göstərəm sinus 20-yə. Orda mötərizəni qoymasaz içərisində hesablayıram amma belə yazanda mötərizənin fərqi olmur. Sizə siz isə mötərizəsinə bağlıya bilərsiniz, daha dəqiq olsun. Bu da təqribən 1.2 kimi götürə bilərik. Onda birlərə qədər yuvarlaqlaşdırıb 1.2 kimi götürə bilərik. Biraz uzun getdi bu çalışma. Amma bu şəkildə 50 tamamlandı. Görəşmir tam beləyə eləyim ki, görə biləsiniz. Ha, uşaqlar, üzrlü sayın. Mən burada x-i tapanda çarpaz vurmamalıyam. Fikiri-fikir elə dedim. X-i tapanda 3.5-i çarpaz vursaq x * sinus 35.5 = 3.5-ə. X-i də tapanda 3.5-i bu sinusa bölməliyik. Yəni bu burada yox, burada olur. Sinus 35 tam 0.5 dərəcə. Onda bu da y də eyni qaydada olur, sadə fikirlə olanda səhifə yaza bilərəm. Sinus 20 dərəcə. Qiymətlər onda dəyişəcək. 3 tam 0.5-in bölürük sinus 35 tam 0.5-ə. Təqribən 35 tam 0.5-ə 6 tam neçə verir bizə? təqribə 6 kimi götürək bunu. Təqribə 6 olsun. Bu bəsini də hesablayanda 3.5-i böldük sinus 20-yə. Bu da 10.2 10, 10 götürə bilərik. 10.2 10, 10 kimi. Mən danışadan danışa seçdiyimdə bir də görürsüz nəyisə deyib başqa bir şey yaza bilirəm. Fikrimdə başqa bir şey idi. Ona görə siz özünüz buradan kör kəhrənə köçürtməyin. Diqqətlə fikir verin ki, mən nəyə əsasən onları dedim. Soru sərbəz sözünüz işdi. Nəsə başa düşməkdir. Sonra uşaqlar. Keçək çalışma 3ü dedik, çalışma 4-ə. Çalışma 4-də ABD-nin, üçbucaq ABD-nin və üçbucaq BCD-nin tərəflərinin uzunluqlarını və bucaqların dərəcə ölçülərini tapın. Yenidən burada bizə 2 dənə düzbucaqlı üçbucaq verilib. Hipotenuzlar verilib. Aha, birinin katetlərindən biri və bucağı verilib. Digərinin hipotenuzunu verlib, katetlər haqqında da heç bir şey deyilmir bizə. Bunu belə tapa bilərik. Çalışma 4. Öncə şəkli çəkək. Şəkli üzərinə çünki bəzi tamamlamalara aparacağıq biz. Bura h deyim. Bura 0.5-dir. a, d BC bura 1.8-dir və hər ikisi üçbucaq əmələ gətirir. Burada 41 dərəcədir. Bitişik katet, qarşıdakı katet və bitişik katet verilib, bir dənə bucaq verilib. Burdan tangensdən istifadə eləyərək h-i tapa bilərik. Tangens 41 dərəcə bərabərdir qarşıdakı katetin bitişik katetə nisbətin 0.5-in nisbətinə. Digər e, tərəfdən AB-nin və BCD-nin tərəflərin uzunluqlarını tapın. Aha. Burdan h-ı tapsaq, çarpaz vururuq. h tapsaq tangens 41 * 0.5-ə vururuq. 0.5 * tangens 41 dərəcə. Bu da təqribən bizə verir. Bu təqribən bizə 0.43 verir. 0.4 kimi də götürmək olar. metr. h-ı tapdıq. h-ı tapandan sonra yenidən sinus 41 bərabərdir h-ın ab-yə nisbəti. Sinus 41 bərabərdir qarşıdakı katetin hipotenuza nisbəti ab-ni tapmaq üçün istifadə edirəm. 0.43 üçün ab-yə nisbəti. AB-ni də tapanda AB-ni sinus 41-ə vururuq, bərabərdir 0.43, AB-ni tapanda 0.43-ü sinus 41-ə bölməliyik sinus(pi). Bunu da yenə kalkulyatorun köməyinə təqribi hesablayırıq. Bu da təqribən 0.66 kimi də götürmək olar, bunu təqribən. Yenə o baxır sizin hansı mərtəbiyə qədər yuvarlaqlaşdıracağımıza. Və ya o da kalkulyatorunuzda hesablayanda bambaşka yuvarlaqlaşdırma götürüb fərqli bir e, cüzi fərqlə qiymət ala bilərsiniz. AB-ni də tapdığımıza görə AB-ni tapdıq ə e, bu üçbucağın ABD-nin bütün tərəflərini tapdıq, AB-ni də tapdıq, BD-dir, yəni h aşağı hündürliyini də tapdıq. Qaldı BCD üçbucağının, BCD üçbucağının tərəflərini tapmağa. H-i bilirik, BC-ni bilirik. Düzbucaqlı üçbucaqda Pifaqor teoreminə görə DC-ni tapmaq üçün kök altında 1.8-in kvadratından çıxmalı H-ın kvadratını. O da bərabərdir kök altında 1.8-in kvadratı - h neçə idi? 0.40 üçün kvadratı. Bunu da yenə də kalkulyator vasitəsilə hesablayıb cavabı alırıq. Bu da bizə 1 tam təqribən 1.74 verir. Dəqiq yox, təqribi qiyməti. Desni də hesablamış olduq, metr. Sonra keçək işləmə 5-ə. Təhsilmə 5-də şəkildə verilənlərə görə fiqurun h ilə işarə edilmiş hündürlüyünü və sahəsini tapın. Cavabınızı yüzdə birlərə qədər yuvarlaqlaşdırın. A variantında A variantında şəkil verilib. Şəkildə görürsüz ki, h hündürlüyünü tapmalıyıq. H hündürlüyünü tapmaq üçün əsəndə uşaqlar üçbucağın bir sahə düsturu var. İki tərəf və arasındakı bucağın sinusunun yarısı. S bərabərdir. Sahəsindən də gedə bilərik. 1/2 a b sinus alfa belə bir düstur var. Yəni iki dənə tərəfi və arasında qalan bucağın sinusuna görə bucağın sahə düsturu var. Bir dənə də sahə düsturu tərəf və tərəfə çəkilmiş hündürlüyü hasilinin yarısına 1/2 a h a. Yəni səkkiz tərəfi və ona tə çəkilən hündürlük. Bax bu iki sahəni bərabərləşdirərək də biz buradan h-ı tapa bilərdik. Eyni zamanda düzbucaqlı üçbucaqda dəc bucaqlı üçbucaqda bax bu h sinusa görə qarşıdakı katetin birchi katetə nisbətinə görə tapmaq olar sinus 40 bərabərdir h-nin altıyə nisbət bax burdan da h-i tapmaq olar yəni ikisini də sizə göstərəm həm burdan tapmaq olur h-i həm də oradan tapmaq olur bu birinci üsuldur hansı sizə rahat gələr elə taparsınız ikinci üsuldada da Ələ gəlin birinci ilə sahəsini həm də hündürlüyünü tapaq, sonra ikinci sualı göstərərəm. Əgər üçbucaq eyni üçbucaqdsa, sahələri təbii ki bərabərdir. Bu iki düsturu bərabərləşdirirəm. 1/2 bir, tərəflərindən biri 6-dır, biri 8-dir, sinus 40 dərəcə bərabərdir 1/2 də tərəf 8 tərəfə çəkilmiş hündürlük. 8h 1/2 hər tərəfdə var 1/2 ixtisar getdi. 8 hər tərəfdə var 8 ixtisar getdi. Qaldı 6 sinus 40 dərəcə bərabərdir h-a. H Haş də bərabər h-ı tapmaq üçün 6-nı sinus 40 dərəcəyə vurmalıyıq. Bunu kalkulyatorun köməyi ilə vuruq təqribi hesablayırıq. Bu da təqribən 3 tam Belə davam eləyir uşaqlar. Yüzdə birlərə qədər e 0.1%, 0.1% beşə qədər yuvarlaqlaşdıranda 0.001 vahidi artıracaq, təqribən olur 83.86%. Yüzdə, yüzdə birlər dediyinə görə elə yuvarlaqlaşdırdıq. Sonra h-ı tapdıqdan sonra sahəni h-ı bildik. Sahəni ya ilə bu düsturdan, ya bu düsturdan hansından istəyisiz tapa bilərik. Gəlin elə ikinci düsturda yerinə qoyaq. Yenə deyirəm, uşaqlar, ikisi də eyni qiymət alacaq. Çünki 40 dərəcəni bilirik, tərəfləri bilirik və yaxud burada hündürlüyü bilirik, tərəfi bilirik. 2/1 * 8 * h-nin qiyməti də təqribən 3.86 idi. Bunu böləndə 4 eləyir. 4-ü də 3.86-ya vurub cavabı tapırıq lapetch yuvarlaqlaşdırmamışdı. Haşın bu qiymətinə də vursaq yenə də sonda da yuvarlaqlaşdıra bilərsiz. Ən yaxşısı məsləhətmdir ki, heç bunu e, yuvarlaqlaşdırılmamış qiymətinə vurasınız. Bu da təqribən bizə verir 15 tam 100-də birlərə. Bunun davamı da var. Sadəcə mən davamını yazmadım. Bunu da yuvarlaq götürsək, elə 15.43 kimi götürmək olar. Ola bilər sizin kalkulyatorunuz 15.44 də, -də hesablay bilər. Yəni bu ozi fakt uşaqlar, əsas həll qaydasıdır. Sonra gəlin indi B variantına baxaq. B variantında da paralelogramın paralelogramın tərəfləri verilib və hündürlüyü verilib, bucaq verilib. Burada düzbucaqlı üçbucaqdan h-ı tapıb, sonra paralelogramın sahəsini tapa bilərik. Ə, və eyniylə paralelogramın da sahəsi, uşaqlar, e, belə bir düsturu var. S bərabərdir a b sinus alfa-ya. Yəni iki tərəfin hasili və arasında qalan sinusa görə tapmaq olur. Buradan da sahəni tapa bilərik. Gəlin elə buradan təs sahəni tapaq. 4 7 sinus 36 bərabərdir 4 də 7 28 vurax sinus 36, bu da təqribən təqribən ana 6.46 eləyir. Divarlaqlaşdırdım artıq. Bəs hündürlük necə taparıq? Hündürlük də burada balaca düzbucaqlı üçbucaqda iti bucaq verilib, qarşıdakı katet verilib, hipotenuz verilib. Sinusa görə tapa bilərik. Sinus 36 dərəcə bərabərdir qarşıdakı katetin hipotenuza nisbəti. H-i də tapanda h-i tapanda 4-ü sinus 36-ya vurmalıyıq. 136 dərəcə. Yenə də kalkulyator vasitəsilə hesablayırıq. Bu da təqribən 2.35 verir bizə. 2.35. Sonra D variantına baxaq. D variantında da yenə trapesiya verilib, düzbucaqlı trapesiya, trapesiyanın oturacaqları verilib, sahəsini tapmaq üçün ilk öncə hündürlüyünü tapmaq lazımdır. Burada uşaqlar sinus 50 dərəcə verildi. h şündürlük h şündürlüyü tapmalıyıq sinus 50 dərəcə. Hə, onda bu bucaq 40 dərəcə olur. Düzbucaqlı üçbucaqda bəs necə tətbiq eləyək? Hə, gəlin birinci şəkil çəkəsən üzərində işləyək, çünki kitabın üzərində işləyə bilmirəm, yaza bilmirəm kitabı. Onda da şifahi də fikir söyləmək olmaz. Bura 5-dir, bura ümumi 8-dir. 5-i bura düşür, hündürlüyü çəkmişəmisə, bura 3-ü düşür. Bura hdır, bura 50 dərəcədir. 50 dərəcədir. A B Cdir. Düzbucaqlı trapesiya verildi. H h, -h, -h verilib, 3 verilib, 3 verilməmişdi. Bunu özümüz tapdıq və 50. Niyə 3ü tapdıq? Orda da deyim, adi 8 verilmişdi. 5-ini kəsib götürəndə bu 3ü qalır də uşaqlar. Qarşıdakı katet və bitişi katet verilib ə e, iti bucaq verilib. Biz tangensə görə tangens 50 dərəcə bərabərdir qarşıdakı katetin vətşi katetə nisbətinə. h də tapanda tangensi tangens 50-ni vururuqca və kalkulyatorun vasitəsi ilə yenə də bunu yüzdə birlərə qədər dəqiqləşdirib cavabı götürürük. Bu da bizə verir təqribən 3.58. h-i tapdıqdan sonra h-i tapdıqdan sonra sahəsini tapa bilərik. S bərabərdir Trapeisiyan sahəsi oturacaqları cəminin yarısını hündurüyə vurmaqla alınır. Oturacaqları cəmi 13, 13 bölək 2 vuraq elə h-ın qiymətini də burdakı qiymətni yox, tangens 50 vuraq 3 kimi yazın. Tangens 50 vuraq 3 kimi yazın. Yə daha dəqiq qiymət alansın, yuvarlaqlaşdırılmamış. Bu da təqribən bizə verir 23.24 sahəsi. Davam edirik son uşaqlar. Trigonometrik nisbətlərin köməyi ilə real həyatda obyektlərin hündürlüyünü, onlar arasındakı məsafəni hesablamaq mümkündür deyilir. Dərsimizin davamıdır. Bu tip ölçüləri müəyyən etmək üçün yüksəklik, yüksəliş və eniş bucaqlarından istifadə olunur. Bu yüksəliş, eniş bucaqları nədir? Əgər biz burada dayanmışıqsa, bizə müşahidəçi deyilir. Obyekt də bizdən yuxarıda durubsa, İstər istəməz biz başımızı qaldırıb obyektə baxırıq. Biz burada durub normalda düz baxırıq. Başımızı qaldırıb yuxarıdakı obyektə baxırıqsa, bizim baxışımız nisbətən başımız qaldıq, qaldığına görə yüksəliş bucağı müəyyən bucaq qədər başımız qalxdı. Ona görə buna yüksəliş bucağı deyirlər. Əgər obyekt aşağıdadırsa, biz burada yuxarıda dayanmışıqsa, ona baxmaq üçün istər istəməz başımızı aşağı eləyirik burda dayanmışıq. İstər-istəməz baxışımızı, yəni başımızı aşağı elib baxdığımıza görə buna da eyni şbucağı deyilir. Bax, sadəcə belə yadınızda saxlayın. Yuxarıda olan obyektə baxmaq üçün başımızı qaldırıb baxırıq. Ona görə istər-istəməz baxışımız da qalxır. Bu yüksəliş bucağı adlanır. Aşağıda olan obyektə baxmaq üçün istər-istəməz başımızı aşağı eləyirik. Onda baxışımız da Əndiyinə görə biz ona eniş bucağı deyirik. Sadəcə bu qədər. Qeyri-adi bir şey yoxdur. İndi keçək 6-cı çalışmaya. 6-cı çalışmamızda 2 iki, iki çoxmərtəbəli bina arasındakı məsafə, bu binadan bu binəyə qədər olan məsafə 45 metrdir. Ə mərtəbələrin sayı daha çox olan binanın, yəni hündür binanın hündürlüyü 60 metrdir. Binanın hündürlüyü Mərtəbələrin sayı daha çox olan binanın hündürlüyü 60 metrdir. Lap yaxşı. Digər binanın hündürlüyünü tapın. Bunun üçün yenə də diqqət eləyirik nəyə? Çalışma 6. Öncə bir şəklimizi çəkək. Bu şəkildədir bizim şəklimiz. Bu bina 60 metrdir, daha hündür olan. Hər ikisi yer səthindən eyni məsafədədir. Burdan bura qədər məsafə 45 metrdir ə yüksəliş bucağımız bu balaca binadan böyük binaya baxmaq üçün başımızı qaldırırıq. Həmin bu bucaq 15 dərəcə verilib bizə. 15 dərəcə. 15 dərəcə verilib. Bura 45 də -di, 15-dir. Digər binanın hündürlüyünü tapın. Bu binanın bin, hündürlüyü x olsa, uşaqlar. Bu binanın hündürlüyü x olsa, bura qədər də x-dir. Bura x istə bura qədər də x-dir. Daha doğrusu buranı x götürək, buranı x götürək. Ümumi 60-dır. Onda bu hissəsi 60 - x olar. Bura da 60 - x olar. Niyə belə götürdüyümü indi deyirəm. Ümumi bu hündür bina 60 san, 60 metrdir. Burdan bura qədər nə qədər düşüb bilmirəm. Həmin hissəni x götürsəm, yerdə qalan 60 - x olar ki, toplayanda yenə 60 versin. Bura qədər hündürlüklər bərabər olduğundan bura 60 - x isə bu kiçik binada 60 - x olur. İndi əsas məsələ bizim burada bu x-i tapmağımızdır. X-i necə tapaq? İti bucaq verilib, qarşıdakı katet verilib, bitişik katet verilib. Tangensdən istifadə edərək tapa bilərik. Tangens 15 dərəcə bərabərdir qarşıdakı katetin x-in bitişik katetə nisbətinə, 45-ə nisbətinə. X-i də tapmaq üçün tangens 15-i vurub 45-ə Bu da təqribən bizə verir. Və uşaqlar onu da deyim, burada tangens ayrıdır. Yazanda kalkulyatorda hesablayanda da o elə mötərizə qoyulur. Tangens 15 yazırsınız, özündən sonra mötərizəni bağlayırsınız. Göstərəm necə. Ya vurduğunuz ədədi qabaqda yazın, məsələn 45, vuraq, tangens 15 dərəcə. Görürsüz özündən sonra mötərizə gəldi. Mötərizəni vurub bağlayın hər ehtimala qarşı. Dəqiq cavab alınsın deyə. Bizə verdi təqribən neçəyə qədər yuvarlaqlaşdırın deyilib, yuvarlaqlaşdırın deyəmi? Belə bir ədəd verdi. Bunu da elə 12 tam 12 tam da götürməyə olar, 12.5 metr kimi də götürmək olar. Və uşaqlar, o tangens hesablamağı deyirəm. Birincə yer tangens 15-i yazmısınızsa, bu mötərzəni burada açıq qoyub sonra vuraq ədədi yazmayın. Mötərzəni bağlayın, sonra vuraq 45-i yazın ki ayrı-ayrı olduğunu hesablasın. Əgər bunun mötərzəncəsini bağlamasaz, o bucağı 45-ə vurub sonra tangensini alacaq. Yox, əgər mötərzəni bağlayanda artıq kalkulyator başa düşür ki, tangens təkcə 15-ə aiddir. Vurub sonra hesablamır. Yəni o incəliyə fikir verin ki, cavablarımız düzgün alsın. X-i tapdıqdan sonra kiçik binanın hündürlüyü, kiçik bina 60 - x-dir. Yəni 60-dan bu 12.5-i çıxırsınız. 12.5-i çıxıb hündürlüyünü tap. Bu da bizə verir təqribən 47.91. Yenə deyirəm, yuvarlaqlaşdırmadan əsl olaraq siz düz fərqlə başqa bir qiymət ala bilərsiniz. Sonrakicə 7-ci çalışmaya. 7-ci çalışmada Sağlamlıq imkanları məhdud olan şəxslər üçün tikilən yola müəyyən standartlar tətbiq edilir. Bu yollarda hündürlükləri 80 sm, meyl bucağı 5 dərəcə olan maili hissələrin uzunluğu 2 metr olan düz hissələrlə növbələşməsi ən yaxşı variant hesab edilir. Bu tələblərin əks etdirildiyi plana görə məsələnin həllidir. Plan aşağıda verilib uşaqlar ə 5 dərəcə mail bucağı verilir. Sonra nisbətən artıq hündürlük 0.8 metr, yəni 80 metr olur. Sonra yenə biraz düz davam eləyir. Yenidən 5 dərəcə mail bucağı və hündürlük artır. 2 pillədən ibarət xüsusi birinci hər bir maili hissənin uzunluğunu tapın, yəni bu hissənin uzunluğunu tapın. Bunun üçün onun şəkli biz özümüz ayrıca çəkməliyik. Təqribən belə bir şəkildə uşaqlar. İlk öncə belə davam eləyir və mail bucağı 5 dərəcədir. E, Hündürlük 0.8-dir. Daha sonra 2 metr düz davam eləyir. Bura 2-dirsə bu qarşı tərəfdə 2-dir. Hündürlük 0.8-dirsə burada da 0.8-dir. Sonra yenə müəyyən qədər davam eləyir, mail bucağı 5 yüksəlir, sonra bir az da davam eləyəcək. Hündürlük burda 0, burda 0.8 isə burada da 0.8-dir. Və biz hər bir hər bir mail hissəsinin uzunluğunu tapmalıyıq. Bu hissənin və bu hissənin uzunluğunu tapmalıyıq. Birinə yazıram x, birinə də yazıram y. X-i tapmaq üçün daha doğrusu ə e, qarşıdakı katet verilib, hipotenuz verilib və iti bucaq verilib. Sinusunu tapa bilərik. Sinus 5 dərəcə bərabərdir qarşıdakı katetin xə nisbəti. Hipotenuza nisbəti. X-i də tapmaq üçün x-i də tapmaq üçün 0.8-i bölünən, bölən qismətdir. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. 0.8-i bölürəm sinus 5 dərəcəyə İndi kalkulyatorum vasitəsilə hesablayırıq. Bura təqribən bizə verir təqribən 5.7 kimi götürmək olar. Sonra y-i də eyni qaydayının tapırıq. Yenə də 5 verilib, 0.8 verilib, y. y də bərabərdir. Daha doğrusu sinus 5 dərəcə bərabərdir y-nin ə e, qarşıdakı katetdən 0.8-in y-yə nisbəti. O da yenə eyni qiymət verəcək. y-də bərabərdir 0.8-in sinus 5 dərəcəyə nisbəti. Elə 5.7. Yəni eyni qiymətlər verir. Elə bir dənə x-i tapsaz kifayətdir. Bir dənə x-i tapsaz buna da x deyirsiz. İkisi də eynidir. Bunu heç yazmayın. Bir dənə x-i tapsaz kifayətdir. Hər biri 5.7-yə bərabər olur. Qiymətləri də mən burada Səfiliklə 0.5 yazmışam, bu 0.8 olmalı idi. Danışa-danışa yazanda biraz səfəliyə yol verirəm. 0.8 bölək sinus 5 dərəcə. 9.17 baxın. 9.17 təqribən götürmək olar. 9.17 kimi də götürə bilərsiniz bunu, elə 9.18 kimi də yuvarlaqlaşdırıb götürə bilərsiniz. 9.18 kimi də götürə bilirsiniz. 9.17 kimi də götürə bilərsiniz. Yenə deyirəm, mən burada 0.5 kimi görmüşdüm bunu. Birincini tapdıq. İndi ikinciyə baxaq. İkincisində 2 iki pillədən ibarət xüsusi keçid üzrə hərəkət etdikdə cəmi neçə metr yol gedilər? 2 pillədən ibarət. Bir pillə burdan 2 metr ara yenə bir pillə ha hə, nə qədər yol gedirdiyini soruşur. Burdan bura qədər x + 2 metr ara üstə gələk bir də nə də burdakı x. Ümumi yolumuz buna bərabərdir. Yəni S bərabərdir gedilən yol 2x + 2-yə. X-lərin qiymətini tapdıq 9.18. 2 * 9.18 + 2. Bunu da təqribi hesablayın. Heç yuvarlaqlaşdırmadan bunu belə yaza bilərsiniz x-in dəqiq bu qiymətini yox. Bax burdakı qiymətini yazsanız, 0.8 bölünsünus 5 ilə yazsanız, dəqiq qiyməti əl alarsınız. 2 vuraq 0.8 bölünsünus 5, çünki yuvarlaqlaşdırın deyib, konkret götürməy. Belə hesablasaq məncə daha yaxşıdır. Əsin qiymətimiz bu idi. Bunu qayıdıb 2-yə vururuq bərabərdir. Aldığımız cavabın üzərinə də 2 gəlirik. 20 tam 100%-də 36 kimi götürmək olar. Təqribən 100%-də 1-lərə qədər yuvarlaqlaşdırın, 100%-də 1-lərə qədər. 0.1, 0.1. 20 tam 100%-də 36. Dəqiq cavab almaqdan ötürü ilk öncə yuvarlaqlaşdırmayın. Sonradan yuvarlaqlaşdırın. Və uşaqlar, orada diqqət eləsəniz, bizə 2 pillədən ibarətdir. 1 pillə, ara məsafəsi 2 pillə, 1 dənə ara məsafəsi. 3-cü pillə artıq bundan sonra başlayacağına görə bu 2 metri düzərinə əlavə eləmək lazımdır. Yəni üzərinə 2, 1 dənə də 2, 4-ü əlavə edirik. Onda bu 22.36 olur. 2 pillədən ibarət dediyinə görə. Sonra keçək. Çalışma 8. -ə. Çalışma 8-də bizə deyilir ki, Eldar Qız Qalasından 8 metr aralıqda dayanmışdı. Eldar dayandığı nöqtədən yüksəliş bucağının 74 dərəcə olduğunu ölçdü. Bu məlumatlara görə şəkil çəkin və Qız Qalasının hündürlüyünü hesablayın. Deməli, çalışma çalışma 8. Eldar burada dayanmışdı. Entər burada dayanmışdı. Qız qalası da burada idi. Bucağı ölçdük ki, yüksəliş bucağı 74 dərəcədir. Və qız qalası ilə eldar arasındakı məsafə 8 metrdir. Biz qız qalasının hündürlüyünü tapmalıyıq, h-i tapmalıyıq. Bunun üçün qarşıdakı katet, bitişik katet verilibsə tangenslə gedirik. Tangens 74 dərəcə bərabərdir qarşıdakı katetin bitişik katetə nisbətinə. h-i tapmaq üçün tangens 74 dərəcəni vururuq 8-ə. Bunu da təqribi hesablayaq. Bizə belə bir qiymət verilib. Bunu da təhliklərə qədər yuvarlaqlaşdırsaq, yəni tam ədədə yuvarlaqlaşdırsaq, 8 1 vahid 7-nə artırır, eləyir 28. Təqribən 28. Uşaqlar, siz 28-i də götürə bilərsiniz. 27.9-da yuvarlaqlaşdırıb götürə bilərsiniz. Yəni o artıq sırf sizin öz seçiminizdən asılıdır ki, təhliklərə qədər mivvarlaqlaşdırırsınız, onluqlara qədər mivvarlaqlaşdırırsınız və yaxud 0.1, 0.01-lərə bir, qədər mivvarlaqlaşdırırsınız. Bizdən indi e, konkret qalanın hündürlüyünü soruşduğuna görə tama qədər yuvarlaqlaşdırdıq. Sonra keçək 9-cu çalışmaya. 9-cu çalışmada sürüşkənin eniş bucağı, eniş bucağı 53 dərəcədir. Yəni uşaqlar Buradan aşağı sürüşdükdə 53 dərəcəli bucaq altında sürüşürlər. Hündürlüyü 3.6-dır. Sürüşkə yolun uzunluğunu tapın. Yəni biz bax bu qırmızı yolun uzunluğunu tapmalıyıq. Bunun üçün yenə də çalışma 9. İti bucaq verilib, qarşıdakı katet verilib, biz hipotenuzu tapmalıyıq. Sinus qarşıdakı kateti sinus 53 dərəcə bərabərdir qarşıdakı katetinin 3.6-nın bunun da e, uzunluğunu x ilə işarə edirəm hipotenuzu. Bax bu hipotenuzu x ilə işarə edirəm. Qarşıdakı katetinin hipotenuza nisbəti sinusu verildi. x də bərabərdir e, 3.6 vurax sinus 53 dərəcə. Gəlin onu tapaq. 3.6 vurax sinus 53 dərəcə. 2 tam 0.2 2 tam 0.9 kimi də götürmək olar bunu. Təhliyə qədər, onluqlara qədər yuvarlaqlaşdırdıqda 2.9 kimi götürmək olar. Elə ə, təhliyə, təhliklərə qədər yuvarlaqlaşdıranda isə 3 tam kimi götürmək olar. Yəni o sizin artıq yuvarlaqlaşdırmanızdan asılıdır. Görək cavabı necə yuvarlaqlaşdırıq aşağısı yəni deyim cavabının cüzi fərqlənə bilər. Sürüşkən yolu 4.5 götürdülər. Niyə elə? Hə, hə. X 5 da mən həmişə burada çarpaz deməyim. Belə deməməliyəm sizə. Elə deməliyəm. X vurax çarpaz vursaq, buna birə atsək. X sinus 53 dərəcə bərabərdir 3.6-ya. buradan dəksi tapanda 3.6-nı bölürəm sinus 53-ə. Danışa-danışa eləyəndə biraz səhvliklərə yol verə bilərəm. Yenidən deyirəm, siz özünüz diqqətli olun. Kör-körənə köçütməyin. 3.6-nı böldük sinus 53 dərəcəyə bərabərdir. 4.5 kimi götürə bilərik bunu yuvarlaqlaşdırıb. Təqribən 4.5 kimi götürdük. Sonrakıca 10-cu çalışmaya. Çalışma 10-da siz 30 metr hündürlüyü olan təpədən dənizdə üzən yelkenli qayığı müşahidə edirsiniz. Məsələyə uyğun şəkil çəkin. Biz təpədə dayanmışıq. Və dənizdə də qayıq üzür. Burda da qayık olsun. Tutaq ki, belə də bir qayık olsun. Biz də bu təpədəyik. vəz rəssamlıq qabiliyyətim yaxşı deyil amma olsun. Təpənin başında biz dayanmışıq. Dənizdə üzən qayığa baxırıq. Müşahidə edirsiniz, 30 metr hündürlüyond. Təpənin hündürlüyü 30 metrdir. Məsələyə uyğun şəkil çəkin. 1-ci şəklimizi çəkdik. Bu 1-ci. Məsələyə uyğun şəkil çəkin. İkinci eniş bucağı 30 dərəcə, 40 dərəcə, 50 dərəcə, 60 dərəcə olan hallar üçün baxış xəttinin uzunluğunu tapın. Bu bizim baxış xəttimizdir. Baxış xəttimizdir. Bax bu. İndi ikinciyə baxırıq. Əgər 30 dərəcə olarsa, alfa 30 dərəcə olarsa, bura yəni 30 olarsa, bax bu bucaq. 30 dərəcə məsafəmiz də verilib. Ən iç bucaq 30 dərəcə olan hallar üçün baxış xəttinin uzunluğunu, hipotenuzu tapın. Nəticəni cədvəldə yerləşdirin. Siz 30 metr hündürlüklüyön təpədən dənizdə üzən yelkenli qayığı müşahidə edirsiniz. Bəs bu arada məsafəni niyə verməyiblər? Gəlin buna y deyək. E, əgər bura 30 dərəcədirsə, 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzunun yarısına bərabərdir. Yəni e, y bərabərdir y bərabərdir 2 vuraq 30 o da 60 dərəcə 60 metr. Nəyə görə belə dedik uşaqlar? 30 dərəcəli düzbucaqlı üçbucaqda 30 dərəcəli bucağın xassəsinə əsasən 30 dərəcəli bucaq qarşısına duran katet hipotenuzun yarısına bərabərdir. Deməli y 60 imiş ki, yarısı 30 verib. Trigonometrik nisbətlərdən də istifadə eləyib onu deyə bilərdik. Qarşıdakı katet verilib, hipotenuzu tapın, hipotenuz verilib, sinus 30 bərabərdir. Bura da 30 dərəcə verilib qarşıdakı katetin y-a nisbətini. y-i də tapanda sinus 30 da bizə 1/2 verir. 1/2 bərabərdir 30 bölə y. y də bərabərdir 60 dərəcə. Həm iki üsulla dedim. Bu 30 dərəcə bucağın xassəsinə əsasən, budakı trigonometrik nisbətinə. Əgər alfa 40 dərəcə olsa. Alfa 40 dərəcə olsa yazıram sinus 40 bərabərdir 30-un y-a nisbəti. Eyni qiymətlər verir. Sinus y-i də tapanda y-ni tapanda 30-u sinus 40-a bölməliyik. Goy hamsını yazaq, sonra hesablayarıq. E, 50 dərəcə alfa 50 olsa. 50 olsa y = 30-u sinus 50-yə bölürük. Əgər alfa 60 olsa y = 30-u sinus 60-a bölürük. Və hər birini ayrı-ayrılıqda yuvarlaqlaşdırıb hesablayırıq. Hesaplayaq. Sinus e, y-i tabanda 30-u sinus 40-a bölürük. 30 bölək sinus 40. Təqribən bunu 46 e, 47 tam kimi də götürmək olar. 46,7 kimi də götürmək olar. Mən elə 47 tam kimi götürəcəm. 47 təqribən metr olsun. 30-u sinus 50-yə bölək. Bunu da elə 39 tam kimi götürməyə olar. 39 tam. Sonra sinus 30-u sinus 60-a bölürəm ən aşağıdakını. Sinus 60. Bunu da 26 tam kimi götürmək olar. Təqribən 26. -da. Beləliklə qiymətlərini aldıq. İndi nə aldı? Uşağıq. Sonra deyib cədvəldə yazın. Artıq cədvəli özünüz qurarsınız, cədvəldə yerləşdirərsiniz. Bucaqlar iti bucaq. 30 dərəcə olanda hündürlüyümüz, hipotenuzumuz 60 oldu. Bax kənarda bir belə balaca cədvəl çəksək. 30 dərəcəli bucağa uyğun y imis bucaq, bura bucaq olsun. Burada hipotenuz 30 dərəcə olanda 60-a bərabər oldu 60 metrə. E, sonra 40 dərəcə olanda, 40 dərəcə olanda 47 metrə bərabər oldu. 50 dərəcə olanda 39 metr oldu. 60 dərəcə olanda dərəcələr yenə yəni, dəyişdikcə qiymətlər də dəyişir. 60 dərəcə olanda 26 metr oldu. Bu cədvəldə nə görürük uşaqlar? Siz cədvələ aydın çəkərsiz. Bucaqlar artdıqca baxış bucağı baxış bucağı artdıqca məsafələr hipotenuz baxış xətti kiçilir. Tərs mütənasibdir yəni bucaqlarla. Bucaqlar artır, bunlar kiçilir. Bucaqlar kiçik olanda ə, baxış xətti daha uzun olur. Bucaqlar böyütükdükcə baxış xətti də daha kiçik olur. Yəni tərs mütənasib olduğunu burdan gördük. Son uşaqlar keçək 11-ci çalışmaya. Şəkildə verilənlərə görə ə ağacın hündürlüyünü tapın. Ağacın hündürlüyünü necə tapaq? h verilib h verilib, verilməyib daha dolsun. Eee o şəkli çəkək, şəklin üzərində göstərmək yaxşısı. Çalışma 11. Bu şəkildə bir şəkil alınır bizdə. h bura verilib 161,5 m. Düzbucağ bura da 25 dərəcə. Artıq qarşıdakı katet və bitriq katet verilibsə tangensdən istifadə edirik. Tangens 25 dərəcə bərabərdir qarşıdakı katetin bitşik katetə 161 nisbətinə 161,5-ə nisbətinə. Çarpaz vursaq h bərabərdir tangens 25 dərəcə vurraq 161,5-ə. Bunu da hesablasaq 161,5 vuraq tangens 25 dərəcə. Bu da təqribən 75,3 kimi götürmək olar. Təqribən 75,3 metr kimi seçib götürmək olar. Və ya xətt tama qədər yuvarlaqlaşdırmaq istəsiz 73 kimi də götürmək olar, çünki 3-ün gücü çatmır bunu dəyişməyə. 75 olaraq da qalır. Sonra 412-yə baxaq. 412-nin də buradan əla bir fərqi yoxdur, eyni qayda ilə gedir. Şəkildə verilənlərə görə binanın və bayrağın hündürlüyünü tapaq. Çalışma 12-yə baxaq. Çalışma 12-də ilk öncə şəkildə verilənlərə görə binanın və bayrağın hündürlüyünü tapın. İlk öncə binanın hündürlüyünü tapaq. Bir az əyr oldu deyim, yox. 30 dərəcə verilib. Bura 91,4 verilib. Hündürlüyünü bilmirik. Bayraq bundan biraz yuxarıdadır. Və İndi baxaq burda. 30 dərəcə verilib, qarşıdakı katet verilib və bitişik katet verilib. Tangens tangens 30 dərəcə bərabərdir h-nin qarşıdakı katetin 91,4-ə bitişik katetə nisbəti. h də bərabərdir tangens 30-u vururuq 91,4-ə. Bu da təqribən bərabərdir. Hesaplasaq tangens 30 vuraq 91,4. Bu da bərabərdir 52,7. Kimi də götürmək olar? 52,8 kimi də götürmək olar. Elə 52,8 götürürəm. 52,8. Sonra bayraq biraz burdan hündürdü. Şəkli siz istəyirsiniz, xətt keçinlə çəkin ki, daha dəqiq alınsın. Bu da B. İndi burada da baxış bucağı 32 dərəcədir. Tangens 32 bərabərdir. Qarşıdakı katetonda b+h olur. Yəni b+h-ın qiymətini də tapdıq 52,8. Bölək biçik katetdə 91,4-ə. B-ni tapmaq üçün tangens 32 * 91,4. B-ni də tapanda tangens 32 * 91,4-dən çıxırıq 52,8-i. O da təqribən bərabərdir. Gəlin hesablayaq. Tangens 32 dərəcə 32 dərəcə vuraq 91.4 - 52 tam və təqribən 4.31 kimi də götürmək olar, 4.3 kimi də götürmək olar m 4.3 kimi götürdüm. Sonra keçək 13-cü çalışmaya. Kosmik radio dalğası ötürücüsü olan qüllə, dalğa qülləsi siqnalı magistral yol üzərində yerləşən S1, S2 stansiyalarına ötürür. Əsas qüllədən magistral yola qədər məsafə əsas qüllədən magistral yola qədər məsafə 35 kilometrdir. Burdan bura qədər məsafə əsas qülləyə nəzərən stansiyaların yerləş yerləşməsi şəkildə göstərildiyi kimidir. Əsas qüllədən hər bir stansiyaya qədər məsafəni tapın. Öncə şəkil çəkək. Belə bir şəkildir. Bu S3 stansiyasıdır. S3 bucaq 26 dərəcədir. Bura S2 stansiyasıdır. Bura da S1 stansiyasıdır. una qədər meyl bucağı 33 dərəcədir. Burdakı meyl bucağı isə 64 dərəcədir. 90 dərəcə, 35, hündürlük 35. Bu da qülləmizdir. Dalğa qülləsi. Hər birinə qədər məsafəni tapmalıyıq. Deməli, əsas qüllədən burdan bura qədər məsafəni. Bunu y deyirəm buna. Buna ə x deyirəm, buna da ümumiyyətlə z deyirəm. Hər birini ayrı-ayrılıqda tapmalıyıq stansiyaya qədər məsafəni. Deməli, öncə balaca düzbucaqlı üçbucağa fikir veririk. Ysbirə qədər məsafəni tapanda, yəni y-i tapanda. Bucaq verilib, qarşıdakı katet verilib, hipotenuz verilib. Deməli, sinusdan istifadə etməliyik. Sinus 64 bərabərdir qarşıdakı katetin 35-in e, hipotenuza nisbətinə, y-nin nisbəti y-ni də tapanda y-ni də tapanda 35-i bölməlik sinus 64-ə. Hələ ki belə saxlayıram, o bizləri tapaq. Bu S1-ə qədər məsafədir. S2-yə qədər məsafəni tapanda bu böyük düzbucaqlı üçbucağa fikir veririk. Bu düzbucaqlı üçbucağa. Hipotenuzu xdir, katetlərindən biri 35dir, bucaqsa öh, 33 dərəcədir. Yəni sinus 33 bərabərdir qarşıdakı katetin 35-in x-ə nisbətinə ikisi də tapanda 35-i bölürük sinus 33-ə. Bunu da belə saxlayıram hələ ki. Keçirəm. İndi lap böyük düzbucaqlı üçbucaqda lap böyük düzbucaqlı üçbucaqda qadətçi 35-dir, hipotenuz 7-dir, bucaqsa 26-dır. Sinus 26 bərabərdir e, 35-in qarşıdakı e, qarşıdakı katet olan 35-in z-ə nisbətinə. Əlbəttə onuza nisbətinə görə bilirsiz mə bilmirəm. Z də bərabərdir 35-in sinus 26-ya nisbəti. Təqribən. Gəlin indi hər birini kalkulyatorun köməyindən hesablayaq. İlkcincə 35-i sinus 20 sinus 64-ə bölürəm. 35-i bölürəm sinus 64-ə. Bərabərdir 30 38.9 kimi də götürmək olar, 39 kimi də götürmək olar. Təqribən 39. Təqribən 39. Sonra sinus 35 35-i sinus 33-ə bölək. 35-i böldük sinus 33-ə. Bərabərdir. Bunu da 64 kimi götürmək olar, təqribən 64 kimi. 64.2 kimi də seçib götürə bilərsiniz. 35-i sinus 26-ya bölək. 35-i böldük sinus 26-ya. Bunda 79.8 kimi də götürmək olar, 80-ə də götürmək olar. Mən 80-ə götürürəm, çünki hər birini də təhliklərə qədər yuvarlaqlaşdırıram, yuvarlaqlaşdırdım. Siz onluqlara qədər də yuvarlaqlaşdıra bilərsiniz, yüzdəblərə qədər də yuvarlaqlaşdıra bilərsiniz. Seçim yəni sizin özünüzdən asılıdır. Və onda dem kitabınızda bunu 79.8 kimi götürürlər. Yəni onda birlərə qədər yuvarlaqlaşdırıblar. Siz elə o şəkildə də yuvarlaqlaşdıra bilərsiniz. Sonra çalışma 13-ü də etdiyimizə görə, keçək çalışma 14-ə. Bu çalışma 13 idi. Çalışma 14. Çalışma 14-də təsəvvür edin ki, siz hündürlüyü 240 metr olan dağın zirvəsindəsiniz. E, buradan da dağa tərəf gələn düz yolda 2 atlı görürsünüz. B atlısı ilə sizin eniş bucağınız 30 dərəcə, C atlısı ilə eniş bucağınız 15 dərəcədir. Həmin anda dayandığınız nöqtədən hər bir atlığa qədər məsafə neçə metr olar? Eyniylə e, bu da bizim misal və ya işlədiyimiz misala uyğundur. Dağda 2 dənə atlıdır dağın hündürlüyü 240-dır. Və hündürü A B adlısına qədər eniş bucağımız 60 dərəcə, 30 dərəcədir. Bura qədər 30 dərəcədirsə belə göstəriblər. Bura qədər 30 dərəcədirsə, onda yerdə qalır 90-dan 30-u çıxanda 60 dərəcə. B adlısının eniş bucağı 60 dərəcəni hesablayırıq. A atmasına qədər eyni üçbucağımız. Burada 15 dərəcə göstərilibsə uşaqlar. Burada 15 dərəcə göstərilibsə biz 90-dan 15-i çıxırıq, yerdə qalan bucağı buraya yazırıq. 90-dan 10-nu çıxdıq 80, 80-dən də 5-i çıxdıq 75 dərəcə. Ümumi bucaq da 75 dərəcə. 2 dəfə hesablayırıq yəni bunu. Ordadakı eyni üçbucağı sizi çaşdırmasın. Bizə düz bucaqlı üçbucağın içərinə düşən bucaq lazımdır. Ona görə 90 dərəcədən o eyni üçbucağını çıxdıq, içərinə yazdık. Dağın dırnış nöqtədən hər bir atlaya qədər məsafə neçə metrdir? 1. Hər bir atlaya qədər bura x olsun, bura da y olsun. Y-ni tapmaq üçün iti bucağımız verilib, bitişik katet verilib, hipotenuzu verilib. Bu e, kosinusla hesablanılır. Kosinus 60 bərabərdir bitişik katetin 240-ın y-yə nisbəti. Y-ni də tapanda 240-ı cosinus 60-a bölürük. Təqribən. Bunu belə saxlayıram. Sonra x-i tapanda. Evet, böyük düzbucaqlı üçbucağa düz baxırıq. Bucaq 75 dərəcədir. Yenə cosinus. Cosinus 75 dərəcə bərabərdir e, qarşıdakı katetin e, bitişik katetin, daha doğrusu, hipotenusa nisbəti. X-i də tapanda 240-ı bölürük cosinus 75 dərəcəyə onda bu şəkildə saxlayaq və gəlin indi hesablayaq. Kalkulyatorun vasitəsi ilə yenidə hər birini hesablaya bilərik. Y-ni tapanda 240-ı 240-a 240 böldük. cos e, 60-a. Bərabərdir. Ordadakı o mənfi sizi çaşdırmasın uşaqlar. Ordadakı mənfi sizi çaşdırmasın. Bunu elə götürürük. 251 tam onda, 252 tam götürə bilərik. Təqribən 252 tam. Uşaqlar, bu kalkulyator nə sə səfi hesabladı? Digər kalkulyator 482-ni hesablayır. Elə şifai saplasaq da bunu hesablaya bilərik. Kosinus 60 dərəcədə 1/2 -də deməkdir. 482-ni 1/2-ə bölmək elə 2-yə vurmaq deməkdir. 4 240-ı çıdə 1-ə bölmək, elə 2 vurmaq demək. Bu 480 eləyir. Digərini hesablayaq. Bu da təqribən 927 tam davam edir. Bunu elə 927 tam kimi götürmək olar. Sonra uşaqlar, deməli A b adlısına qədər məsafə oldu 240 metr, A adlısına qədər məsafə, A yox, C adlısıdır o. C adlısına qədər məsafə də oldu 927 təqribən. Sonra iki atlı arasındakı məsafəni tapın. İkincisində bax bu atlı ilə B-dən C-yə qədər məsafəni soruşur, iki atlı arasındakı məsafəni. Buranı da D-nin işarə etsək, bu da A-dır. BC-ni tapmaq üçün DC-dən DC-dən çıxmalıyıq DB-ni. Bunların da hər ikisini DC-ni necə taparıq? DC-ni tapmaq üçün x-in kvadratından 240-ın kvadratını tapmalıyıq. Kök altında DC-ni tapmaq üçün x-in kvadratı neçə idi? 927-nin kvadratı - 240-ın kvadratı - DB-ni tapmaq üçün 2 dəfə Pifaqor teoremini tətbiq edirik. DB-ni tapmaq üçün y-in kvadratından 240-ın kvadratını çıxmalıyıq. Y də aldıq 480-in kvadratı - 240-ın kvadratı ların da hesablayıb cavabını yazırıq. Bu da təqribən 480 verir bizə. 479 tam neçə edir? Onda 480 kimi yuvarlaqlaşdırıb götürmək olar. Son uşaqlar, keçək çalışma 15-ə. 15-ci çalışmada ticarət mərkəzindəki eskalatorun Aşağıkı hündürlüyü 4.3 metrdir. Eskalatorla yuxarıya qalxdıqda üfüqi olaraq 15 metr yol gedilmiş olur. Şəkil çəkin deyir bizə, çalışma 15. Bu şəkildə eskalator qalxır. Hündürlüyü 4.3-dür ə qalxdıqda 15 metr yol qalmış oluruq. Bu eskalatorla yuxarı qalxdıqda 15 metr yol gedilir. 1-ci də eskalatorun uzunluğunu tapın. Eskalatorun uzunluğunu tapın. Məsələy, yuğun şəkil çəkin. Ticarət mərkəzindəki eskalatorun şaquli hündürlüyü hündürlüyü 4.3'dür. Bu eskalatorla yuxarıya qalxdıqda üfüqi olaraq Hə, üfüqi olaraq 15 buradadır biz buranı tapmalıyıq. Üfüqi burada, şaquli burada, eskalatorun uzunluğunu tapmalıyıq. Bunun üçün nə edirik uşaqlar? Düzbucaqlı üçbucaqda Pifaqor teoremini tətbiq edirik. X kvadratı bərabərdir 4,3 kvadratı + 15-in kvadratı. X bərabərdir kök altında 4,3 kvadratı + 15-in kvadratı. Bunu hesablayırıq. Bu təqribən bizə 15,6 verir. Sonra ikinci məsələdə verilənləri elə dəyişin ki, məsələ trigonometrik nisbətlərdən istifadə etməklə həll edilsin. Məsələdə verilənləri elə dəyişin ki, məsələ trigonometrik nisbətlərdən istifadə etməklə həll edilsin. Uşaqlar, onda belə dəyişə bilərik. Deməli, ticarət mərkəzində ekskalatorun şaquli hündürlüyü 4.3-dür. Bu ekskalatorla yuxarıya qalxdıqda üfüqi olaraq 15 ə metr yol gedilirsə yüksəlik bucağını tapın. Bu bucağı tapın. Bu bucağı da alfa ilə işarə eləsək, tangens alfa bərabərdir bunun buna nisbəti. Bax elə tapa bilərik. Bu ikinci artıq faydalıdır, belə yazarsınız. Çalışma 16-ya baxaq. Çalışma 16-da yenə deyirəm, bu ikinci ikinci ni siz ürəyiniz istəyən kimi bilərsiniz. qoya bilərsiniz. 15 dərəcəni lap bura qoya bilərsiniz. 15 dərəcə 15 dərəcəli yüksəliş bucağı var. Eskalatorun uzunluğunu tapın. Fərqli məsələlər qura bilərsiniz. Ona görə konkret onu yazıb demirəm. Kamil otelin pəncərəsindən düz şossə yolla hərəkət edərək uzaqlaşan avtobusu müşahidə edir. Avtobus gözdən itənəcən eniş bucağı 46 dərəcədən 18 dərəcəyə qədər Təəşir Kamilin qaldığı otağın pəncərəsinin 20 metr hündürlükdə yerləşirsə, müşahidə oluna bilən yolun uzunluğunu seçin. Kamil tutaq ki, bu yüksəklikdə pəncərədə durub baxır. Hündürlük 20 metrdir. Avtobusa baxır. Avtobus artıq bura çatanda gözdən itir. 18 dərəcə. Burda isə artıq müşahidə oluna bilər 46 dərəcə. Getdikcə uzaqlaşır baxış bucağından itir. Aha. Müşahidə oluna bilən yolun uzunluğu neçə metrdir? Bu ümumi yolun uzunluğunu tapmalıyıq, burdan bura qədər məsafəni. A buna da B deyirəm. AB-nin məsafəsini tapmalıyıq. AB sual. Bunun üçün biz yenə də düzbucaqlı üçbucaqda Düzbucaqlı üçbucaqda trigonometrik nisbətlərdən istifadə edirik. Qarşıdakı katet verilib, bitişik kateti tapmalıyıq və bucaq verilib. Bunun tangensdən istifadə edərək tapmalıyıq. Tangens 18 dərəcə bərabərdir qarşıdakı katetin bitişik katetə nisbətinə, AB nisbətinə. AB-ni də tapmaq üçün 20-ni tangens 18-ə bölməliyəm. Oğlan əslində burdan bura qədər məsafəni görə bilər. Biz bunu da C desək, AC məsafəsini görə bilər əslində oğlan. Pəncərədən baxanda gördüyü məsafələr bunlardır. Biz bu ara məsafəsini tapmalıyıq. Bunun üçün AB-ni tapdıq. Bu təqribən 62 tamda götürə bilərik, 61 tam 61.6 kimi də götürə bilərik. Bunu elə yazıram mən. 60 2 tam götürdüm. İndi C B məsafəsini tapmalıyam. CB məsafəsini tapmaq üçün yenə də tangens 46 dərəcə. Tangens 46 dərəcə bərabərdir 20-nin CB-yə nisbəti. CB də bərabərdir 20-nin tangens 46-ya nisbəti. 20-ni də tangens 46-ya böləndə tangens 46 Bunu da 19 tam, elə təqribi 19 tam kimi götürə bilərəm. 19.3 km də götürə bilərəm. İndi uşaqlar, bu məsafəni tapanda AC məsafəsini tapmaq üçün biz AB-dən çıxmalıyıq CB-ni. Yəni 62 tamdan çıxmalıyıq 19 tamı. Təqribi qiymət al alırıq burada da. Bunu yaxşı olardı ki 61 tam üzdə 6 kimi götürsəm. Bunu da 19.3 kimi götürsəm. Çıxanda bizə gəlir 42 tam neçə verir. Bu da gəlir bizə 42.3 verir. Onu da 42 tam kimi götürə bilərik. Bunu 61.5 beş kimi 61.6 kimi. Bunu da 19.3 kimi götürsək, təqribən bizə 42.3 verir. Onu da 42 kimi seçib götürə bilərik. Yenə deyim, uşaqlar, qiymətlə cüzi fərq ola bilər, o da yuvarlaqlaşdırmadan asılı olaraq elə. Çalışma 17-yə baxaq. Çalışma 17-də quşlara öyrənən elmi sahəsi ornitologiya adlanır. Ona öyrənən mütəxəssislər ornitoloqdur. 2 ornitoloq bir düz xətt üzərində olmaqla eyni quş yuvasını müşahidə edirlər. Quş yuvaları ilə müşahidətçilər arasındakı yüksəliş bucağı 30-60 dərəcədir. Ornitoloqlar arasındakı məsafə 58 metrdir. Hər bir ornitoloq ilə quş yuvası arasındakı məsafəni hesablayın. Deməli 1-ci ornitoloq, 2-ci ornitoloq, o da quşu vası. Bu ikiisi də eyni düz xətt üzərindən baxır. Burada 90 dərəcə yaranır. Aralarındakı məsafə 58-dir. Birinə A, birinə B deyirəm. Bir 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 quşu vasitə olsun C nöqtəsində, burada olsun D nöqtəsi. Və 30 dərəcə, 60 dərəcəli bucaqlar əmələ gəlir. İndi diqqətlə fikir veririk. Bura 58 dərəcədirsə, bura x dərəcədir. Bilmirəm neçə dərəcədir. 30 dərəcəli bucaq qarşısında duran katet. Biz e, AC və BC məsafəsini tapmalıyıq. Onda bura 60dsa, bura 30 dərəcədir. 30 dərəcəli bucaq qarşısında duran katet ipetonun yarısına bərabərdir. Bura 2x olur. E, bura 30dsa, ümumi bu, bu məsafə 60 olur. 60 dərəcəli 60 dərəcəli bucaq qarşısında duran katet AB tişik katetin kök 3 mislinə bərabərdir. 58 + x vuraq. Gəlin hələ ki qarışdırmadan bir-bir hesablayaq. İti bucaq verilib, iti bucağa bitişik verilib, bitişik katet verilib və 30 dərəcəli bucağın xassəsinə görə ikinci hipotenuzunu tapdıq. Burdan x-i tapa bilərik. Bitişik katet və hipotenuz verilibsə kosinusla gedirik. Kosinus 60 dərəcə bərabərdir bitişik katetin b-dənin hipotenuzuza bc-yə nisbəti. Yəni x-in 2x-ə nisbəti. Burdan da elə 1/2 aldıq. Yox, burdan ala bilmirik. X-də ixtisar gedir, sadəcə 1/2 qalır. Kosinus 60 dərəcənin 1/2 -də olduğunu onsuz da bilirik. Gəlin belə edək. Buranı h kimi götürürük. Düzbucaqlı üçbucaqda h-ı tapa bilərik. Üçbucaq CBD-də, üçbucaq CBD-də h-ı tapaq. 60 dərəcəlinin qarşısındakı katet verilib, bitişik katet verilib. Hətta ipetonuzu da 30 dərəcə bucağın xassəsinə görə tapmışıq, amma ehtiyac yoxdur. Gəlin elə trigonometrik nisbətlərlə gedək qaşdakı katet və bir shift bitişik katet verilibsə tangenslə gedirik. Tangens 60 bərabərdir h-ın x-ə nisbəti. Burdan da h-ı tapasa olsaq, h bərabərdir tangens 60-ın qiyməti kök3dür. kök3 vurax x-ə. h-ı buradan tapdıq. İndi böyük düzbucaqlı üçbucaqda üçbucaq ABD-də ACD-də Üçbucaq ACD-də h-ın qiymətini bilirik, 30 dərəcəli bucağı bilirik və bu hissəni də bilirik. Qarşıdakı katet verilib, epitek katet verilib, yenə tangens 30 dərəcə bərabərdir h-ın AD-yə nisbəti. h-ın qiyməti kökdə 3x-dir, AD-nin qiyməti 58+x-dir. Tangens 30 dərəcədə bizə nəçə verir? kökdə 3 bölək 3 verir. Bunu artıq əvvəlki dərslərimizdə 5-ci tapşırıqda cədvəli qurmuşduq. Bərabərdir kökdə 3x bölək 58 + x. Burdan kökdə üçlər ixtisar getdi. Çarpaz vur burada qaldı 1. 1-i 58 + x-ə vuranda elə 58 + x verir. 3-ü də x-ə vuranda 3x verir. Hesablayana 2x = 58-ə LP is 2x-ə bərabərdir. Buradan BC-ni tapırıq ki, 2x o da bərabərdir 58. B müşahidəçisindən yuvağa qədər məsafə 58 metrlidir. Birini buradan nə adı tapdıq. Sonra buradan da x-i tapsaq x də bərabərdir 29. İndi biz AC-ni tapmalıyıq. Böyük düzbucaqlı üçbucaqda ACD düzbucaqlı üçbucağında AC məsafəsini tapmaq üçün İksi bilirik. AD-nin uzunluğunu tapa bildik. AD-nin uzunluğunu bilirik. CD-ni bilirik. AC-ni necə tapaq? 30 dərəcəli, 60 dərəcəli düzbucaqlı üçbucaqdan rahat ox xassələrdən istifadə edərək də tapa bilərik uşaqlar AC-ni. Digər tərəfdən sinus qarşıdakı katetin hipotenusa nisbətindən də tapa bilərik. Həllin elə oradan tapaq. Sinus 30 dərəcə bərabərdir qarşıdakı katetin e, hipotenusa nisbəti, AC-yə nisbəti. Sinus 30 dərəcə bizə 1/2 -də verir. H-ın qiyməti H, -h kök3x-dir. X-in qiymətini bilirik, kök3ü vurduq 29-a. bölək AC-nin qiymətini bilmirəm. AC bərabərdir 29-u 2-yə vurduq 58 kök3. Bunu da təqribən hesablasaq kalkulyatorla 100 metr verir bizə təqribən. Sonra keçək 18-ci çalışmamıza. Artıq yoruldum, ona görə biraz dəyədə bilmirəm sözləri. Yüksə yüksək sürətlə və minimum yüksəliş bucağı altında uçan təyyarə radar sistemi mümkün maneələr və maniyəyə görə yüksəliş bucağı haqqında məlumatlar göstərilib. Deməli, təyyarədir. Dağın radar sistemi burada qurulub dağın zirvəsində. Təyyarədən həmin o radar sisteminə qədər məsafə 7 kilometrdir. Yüksəliş bucağı 1 dərəcə verilib. Hündürlük radarın hündürlüyünü yəqin ki, təyin etməliyik. Müəyyən hündürlükdə yüksəliş bucağı 1 dərəcə olmaqla uçan təyyarə 7 kilometr aralıqda qüllə olduğu haqqında siqnal aldı. Təyyarə hər bir obyektin 300 metr hündürlüyündən uçub keçməlidir. Yəni obyektə də zərər dəyməsin deyə onun 300 metr yuxarıdan keçməlidir. Bunun üçün təyərə yüksəliş bucağının necə dəyişməlidir. Gəlin öncə çalışma 18 şəkli quraq. Şəklimiz bu şəkildədir. Bura qədər 7 kilometrdir, 1 dərəcədir bucağımız, 1 dərəcədir, 7 kilometrdir. Bunu metrə çevirəndə 7000-də yaza bilərik metr. Bunun hündürlüyünü bilmirəm. Amma bundan 300 metr yüksəklikdən keçməlidir ki, buna zərəri dəyməsin. Təyərək bucağını bu qədər artırmalıdır. 1 dərəcə idi. Artırıb müəyyən bucaq qədər eləməlidir. Elə gəlin kilometrlən hesablayıq, heç özümüzə əziyyət verməyək. 300 metrimiz kilometrə çevirəndə 0,13 kilometr deməkdir. 300-i 1000-ə böləndə 0,13. H-ı bilmirik. 1 dərəcəni elərək bir dərəcədən istifadə eliyərək qarşıdakı katet və bitişik katetə görə burdan h-ı tapaq, sonra digər bucağı taparıq. Deməli, uşaqlar, e, tangens 1 dərəcə tangens 1 dərəcə bərabərdir qarşıdakı katetin h-ın 7 kilometrə nisbətinə. Burdan da h tapmaq üçün 7-ni tangens 1-ə vururuq. Kalkulyatorun vasitəsi ilə hesablasaq 7 vur tangens 1. Bu da təqribən bizə belə bir ədəd verir. Təqribən 0.1 kimi götürmək olar. Hələ ki saxlayaq bunu. İndi uşaqlar, sonra böyük düzbucaqlı üçbucaqda, böyük düzbucaqlı üçbucaqda A, B, C-də üçbucaq ABC-də adlandırıram ki, çaşmayasınız. Üçbucaq ABC-də bax bu x alfa bucağını tapmalıyıq alfa bucağı. Tangens alfa tangens alfa bərabərdir qarşıdakı katetimiz artıq 0.3 + h-dır. + h, h iti katetimiz yenə 7-dir. E, burada 0.3 + 0.1 aldıq h-in qiymətini bölək 7, 0.4/7. Bunu da hesablasaq 0. belə hesablamayaq. Alfa bərabərdir tangens üstü tan üstü -1 düyməsini basırıq və 0.4 bölək 0.7-ni hesablayırıq. Bunu da təqribən 3.27 vəsar eləyir. Onu da təqribən 3 dərəcə götürə bilərik. Yəni 1 dərəcə idi bucağı. Bu qülləyə zərər dəyməsin deyə 3 dərəcəyə qaldırdı, yəni 2 dərəcə artırdıb meyl bucağını. Beləliklə bir dərsimizin də sonuna çatdıq. Sonda əziyyətə qiymət verərək videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Dostlarınızla, sinif yoldaşlarınızla kanalımızı bölüşün ki, daha çox insan görsün, daha çox şagidlər faydalanıbilsin. Hər birinizə dərslərinizdə uğurlar arzu edirəm. Çalışın əvvəlki qaydaları təkrar eləyin.